Yeni Ulduz mahnı müsabiqəsinin sevilən üzvü, müğənni Samir Cabbarov həyatını itirib. Oxaz sayt xəbər verir ki, bu barədə mərhum ifaçının həyat yoldaşı, müğənni Aksana Simirnova sosial şəbəkə hesabında məlumat yayıb. O paylaşımına Günəşim söndü şəhərini qeyd edib. Müğənninin dostları və yaxınları Samir Cabbarovun ailəsinə başsağlığı diləklərini çatdırıblar. Məlumat üçün qeyd edək ki, Samir Cabbarov dil xərçənginin çox ağır formasından əziyyət çəkirmiş. Onu da xatırladaq ki, Samir Cabbarov bir vaxtların sevilən layihəsi olan Yeni Ulduzun 8-ci buraxılışının iştirakçısı olmuşdu. Allah rəhmət eləsin.